Qəza və əbşeron rayonu Qobu qəsəbəsində itin dişləməsi səbəbindən ağır xəsarətlər alan az yaşlının stasionar şəraitdə müalicəsi başa çatıb. Klinik tibbi mərkəzdən bildirilib ki, it dişləməsi səbəbindən ağır vəziyyətdə hospitalizasiya olunan 9 yaşlı uşaq müalicədən sonra bu gün evə buraxılıb. Bildirilib ki, bədənində çoxsaylı yaralarla xəstəxanaya çatdırılan və dərhal əməliyyata götürülən az yaşlı ağır vəziyyətdə olduğundan bir müddət reanimasiya şəraitində müalicə olunub. Klinik tibbi mərkəzin uşaq cərrahiyəsinin uzman həkimi Fuad Məmmədov və cərrahi reanimasiya şöbəsinin həkimlərinin səyləri nəticəsində az yaşlının səhhətində müsbət dinamika müşahidə edilib. Uşaq cərrahiyəsi şöbəsinin müdiri İlqar Haqverdiyev bildirib ki, stasionar şəraitdə uzun müddət müalicəsi davam edən az yaşlının həyatı üçün artıq hər hansı təhlükə qalmadığına görə ambulator müalicə üçün evə buraxılıb.